Əməkdar artist Ədalət Şükurov müğənnisi Ayan Babakevanın onun ünvanına dediyi sözlərə cavab verib. Axşam az xəbər verir ki, Şükurov ən yaxşı səy verlişində duet ortağının onun ünvanına söylədiyi "Ədalətlə bir də duet oxumaram" sözlərinə belə reaksiya verib. Duet çətin bir işdir. Kişinin kişi ilə oxuması Ləb çətindir. Kişi ilə qadın oxuyanda da diqqət edilməlidir. Ayan cavandır, uşaqdır deyib də vaxtında mən ayana, qala qrupuna bir çoxlarına kömək etmişəm. Həmişə zəng edirlər, yada salırlar. Bir çox müğənnilər var ki, Manana, Röya, Ağünbəylə oxumuşam. Cavan uşaqdır deyib mənə yaraşmaz cavab vermək Saf edib deyip ama özü bilər